Ölkə üzrə tədrisə başlanılan tarixdən indiyə dək 19 məktəb 505 sinif distant formaya keçirilib. Hazırda 433 sinif distant formada tədrisə davam edir. Təhsil və Səhiyyə Nazirliklərinin birgə məlumatında bu əksini tapıb. Bildirilir ki, indiyə dək 3477 şagird məktəblərdə çalışan 2494 nəfər virusa yoluxub. Koronavirusun daha yoluxucu delta ştamının gündəmdə olması, bundan əlavə mövsümlə əlaqədar havanın dəyişməsi epidemiyanın daha geniş yayılması riskini artırır. Hazırda tədris prosesi müvafiq qaydalara uyğun şəkildə davam etdirilir və yaxın həftələrdə bütün təhsil müəssisələrinin distant tədris formasına keçidi planlaşdırılmır. Növbəti həftələrdə də yoluxma halları baş verdiyidə siniflərin daha kütləvi yoluxma olduğu təqdirdə isə məktəblərin distant təhsilə keçirilməsi prosesi davam etdiriləcək və bu barədə mütəmadi məlumat veriləcək.